Başta dünen karşılık verdiği bir ritüel kaydada bizim idare rehberindeki su pulu ödenilmeyen sahalara suyu hatta dayandırın. Mahmudevar arasında isteğinden girden ben senin için şekil çıkarım ortalığa ki tabii. Aprel ayından Oktyabr ayına kimi bir damla da su olmamalıdır hemen arazilerde. Kanalımıza müracaat eden Masallı Rayon Mahmudevar kent sakinleri bildirir ki kentte su problemi yaşanır. Buna görə də mal qaralarını suvarmaqda çətinlik çəkirlər. Əlavə edirlər ki, Mahmudavar kanalı birbaşa kəndin içindən deyil, ətraf ərazilərdən keçərək kəndə gəlir. Bu da su itkisinə səbəb olur. Sakinlər heyvanları kanalın suyu ilə suvardıqlarını, lakin suyun tərkibində nə olduğunu bilmədiklərindən heyvanların xəstələndiklərini qeyd edirlər. Hüseyinov Hakim Masallı rayonu Mahmudavar kənd sakini. Bugünkü gündə Masallı rayonu Mahmudavar kəndə ən böyük sahibkar mənəm. Qoyunçuluqla məşğulam. Bugünkü gündə gördüyünüz kimi bu su kanalları, su olmadığına görə bu su kanalları quruya deyib bizə əziyyət çəkirik. Susuzluqdan əziyyət çəkirik və kənd ərazi nümayəndəsinə, kənd sovetinə, hər bir yerinə müraciət etmişik, bizə baxan yoxdur. Nə deyib baxmırlar? Baxmırlar, deyib su olacaq. Demək, yəni bizim qoyunlarımız qırılır, mal qaralarımız qırılır, yəni susuzluqdan əziyyət çəkirik, yəni mallar qırılır. Dünənləri neçəsin qonşuda malı ölüb. Təxminən neçə vaxtdır belə bu problemlə? Bu hardasa bir aydan yuxarıdır ki, susuzluqdan əziyyət çəkir. Sizin nə qədər qoyunuz var yəni hazırda? Sayın necə 500-600 dənə olar. Yəni ki, təkcə mənim. Təbii ki, çətindir desən onlar. Əlbəttə ki, çətindir ki, bu evdə su var, yəni bu su motoru ilə zadla bir su quyusu ilə bu heyvandır da, yəni susuzluqdan əziyyət çəkir, yəni susuzluqdan ölə bilər, yəni qara ciqəri qurd basır susuzluqdan. Qoyunun 1 saatdan artıq susuzluğa dözümü yoxdur. Yəni bunu baytarlar da bilir. Hər bir Yəni bu sahada işləyənlər bilir. Yəni bugünkü gündə susuzluqdan əziyyət çəkirik. Gördüyünüz kimi hər bir yəni vətəndaşlar da bura yığılıblar. İndi Mahmudavar ərazisindən keçən göl, su, Mahmudavar kanalı budur. Bu göz qabağında olan bir kanaldır. Bunu bizim kanaldan bizim ərazi ilə aparmayıb Türkübaş Şatruba ərazisinə 8 kilometr fırladıb bu suyun itkisi deməkdir. Prezident bugünkü günü gölə sərmayə buraxmayıb ki, suyu itkiyə verə. Yəni bunu Mahmudavar ərazisi ilə keçirdik ki, həm bizim mallarımız su içsin, həm də mən özüm 11 baş mal saxlayıram. Yəni bugünkü gündə mən malqara ilə dolanıram. Yəni gəlir mənbəyim malqara ilədir. Yəni biz də bu kənd hamısı mal, baxın göz qabağındadır. Hamısı mallar, cəmaət hamısı malla dolanır. Bu su bizə çox uzaqdan gedir. Bizim mallarımız hamısı bu sahalardan istifadə edir. Bizim ev sahamız düz İpək yolunun o üzündə qalıb, ondan da istifadə edə bilmirik. Mən özüm gamışçılıqla məşğulam, öz gamışım var. Bıraxırıq sahaya, havada 38-40 dərəcə isti, 1 qram su olmur, gamışlar susuz qalır. Sahada 1000-2000 dənə malqara var, heç biri su götürə bilmir. Axşam çağı evdən gəlib, o vəziyyətdə su götürür, mallarımız da qızdırmaya tutulur, xəstələnirlər. Su idarəsinin əməkdaşı Ağadadaş adlı şəxs bildirir ki, kənddə əsasən su əkin sahələrinə verilir. Lakin sahənin kənarında heyvanların suvarılması üçün su hövzəsi mövcuddur. Mən suyu təyinatı üzrə dövlət proqramı çərçivəsi əkilmiş əkinə verirəm, kəltik bitkisinə. Bugün Mahmudavar ərazisində bir kimsə çıxsın ortalığa ki, mən əkin əkmişəm, hökmdür kəltik. Soğan əkmişəm, pomidor əkmişəm, qalqabağı əkmişəm, hətta süpürgə əkmişəm, mən su istəmişəm, mənə verməyiblər. Belə bir vətəndaş bir nəfər də olsa tapılsın, bir suyu təyinatı üzrə verir. Bu il su silah qədər vacibdir. Keçən illər Mahmudavarda bir inə susuzluqdan ölməyibsə, bu il gərək artım ola, ölüm olmaya. Çünki keçən il Mahmudavar bir su ambarı tikintidə idi. Yəni prezidentin sərəncamı ilə tikilən ambardı o. Tikildiyi halda oradan su gəlmirdi. Tamamilə dayanmışdı. Düzdür, çünki tikinti gedir. Bir dənə də şikayət olmadı sudan, bir dənə də mal qırılmayıb. Kənd sakinləri getsinlər Aqrar İslahat Komissiyasına, Masallıya, İcra Hakimiyyətinə. Həm də ki, bələdiyyə sədrinə mən demişəm, mən suyu təyinatı üzrə verirəm. Vətəndaşlar məsələ ilə bağlı rayon icra hakimiyyətinə getmək istədiklərini bildirsələr də, pandemiya səbəbiylə 4 nəfərdən artıq sakini qəbul edə bilmədiklərini qeyd edirlər. Biz pandemiya ilə bağlı
başçının yanına qəbul edə bilmirik. Yəni çoxluq deyirlər 4-dən artıq gəzmək olmaz. Yəni biz bir gün məcburiyyət qarşısında bura yığılmışıq göz dərdimizi deyə. Əməkdaş əlavə edir ki, icra hakimiyyətindən virtual formada suyun ödənişini etməyən sahələrə su verilməsinin dayandırılması bildirilib və aprel ayından oktyabr ayına dək heç bir sahədə suyun olmaması gərəkdiyi qeyd edilib. İcra başçı dünən tapşırıq verdi virtual qaydada bizim idarə rəhbərinə ki, su pulu ödənilməyən sahələrə suyu hətta dayandırın. Mahmudavar arasında istənilən yerdə mən sənin üçün şəkil çıxarım ortalığa ki, bəli, aprel ayından oktyabr ayına kimi bir man, bir damcı da su olmamalıdır həmin ərazilərdə. Sabah su anbarında keçən ilə qədər, yəni bu ilə qədər. Bəli. Keçən il tikinti getdiyi üçün onu da çıx. Orada həmişə kənd cəmatı orada sizə mənim haqqımda verir məlumat insanlar balı saxlayırlar. Bu il o tik sahəsi tələf olunmalıdır. Ona görə ki, gələcəkdə orada əkin əkilməsin, o ambarlar yenidən balıqçılıq üçün istifadə olunsun. Bu mümkün olmayacaq. Çünki cənab prezidentimiz 20 milyondan yuxarı pul ayırır. 37 dənə göl çəkdirir. Sakinlər kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. Onlar bu məsələnin araşdırılmasını və kənddə su probleminin həll olunmasını xahiş edir. Cənab prezidentimizə səslənib bizim işimizə baxsın. Biz su istəyirik. Yəni bizim malqarımız qırılır. Qızdırmadan gəlsin laboratoriyadan, baytarlıqdan su götürüb analiz eləsinlər. Hələ görsün o suyu həqiqətdə heyvana vermək olar ya yox. Təsərrüfat məhv olur da. Yəni nə deyim? İndi bu dövlətdə nə qədər bu sahibkar üzrə kredit götürmüşəm. Bugünkü gündə bu pandemiya ilə bağlı krediti də ödəyə bilmirəm. Bu qoyunlar da burada qırılır. Yəni xahiş edərdim ki, bizlərə kömək olunsun.